93-cü suala baxaq. 93-cü sualda deməli which country is the best for your children. Cümləyə baxsaq, cümlədə mübtəda vəzifəsinə çıxış edəcək bir isim yoxdur country-dən başqa. Yəni your children-ın qarşısında for vardır. Sözünü varsa bir ismin qarşısında o cümləni tamamlıq ya da zərflik ola bilər. Mübtəda ola bilməz. Bir dənə country sözü cümlənin mübtədası olmuş olduğuna görə özündən sonra xəbər işləyib is. Yəni bir düzdür. İçində how well she can you can she olmalı idi. Çünki sual əvəzindən sonra köməkçi fel gəlməlidir. 2 ona görə səhvdir. 3də what did take place ola bilməz. Çünki sual cümləsində köməkçi fel və əsas fel yəni hər ikisi işlənə bilməz. 4də does he have to has to have to etə bilər. Çünki does verilibdi. Yəni 4də e, düzdür. 1 4 cavab ol D variantı. Daha sonra 94-cü suala baxaq. 94-cü sualda Ə, sual cümləsində sambon törəmələri işlənmiş. Ona görə bir səhvdir. 1 çıxırıq variantlardan. Elə cavab çıxdı 2 4. Why doesn't the man like eating ice cream? Burada bir problem yoxdur. İnkarın sual da verilibdi. 4 3də when-dən sonra köməkçi fel işlənməyibdi. E, səhvdir. Sual əvəzindən sonra köməkçi fel gəlməlidir. 4-də can't she speak in Arabic? Can't ə, yenə inkarın sualında düzəlibdi sual cümləmiz. Burada da bir problem yoxdur. Yəni 2 4 cavab olur D variantı. 95-ci suala baxaq. 95-ci sualda 1-ə baxırıq. 1-də is England far from here? İngiltərə də İngiltərə buradan uzaqdadırmı? Problem yoxdur, düzdür? Daha sonra 2-də when did you do this search last? keçmiş zamanda verilib deyə, do işlənibdi. Did-dən did kömək did feildi, do əsas feildi. Bir problem yoxdur, 2-də düzdür. Üstdə 3-də need your help, don't say. Need-dən sonra baxın. Ə, əsas feil işlənməyib, yəni əvəzli işlənibdi. Bu deməkdir ki, need əsas feildi və sual verinçəri do/does-la düzəlir. Don't say verilibdi zətn. Yəni 3-də düzdür, bir problem yoxdur. 1, 2, 3 düzdür. 4-ə baxırıq. has to. Has-dən sonra peçi formasında fel gəlməyibsə, özü-özün sual və inkarı düzəldənməz. Burada da to gəltdi. Yəni do-dazla düzəlməli sualı. 4 səhvdir. Cavab olur 1 2 3, bu da B variantı. Də da belə. Daha sonra 96-cı suala baxırıq. 96-cı sualda Bu 96-cı sualımıza baxaq. Aha. Deməli <coughs> Birdən nobody is eager to say anything. RJ veribdi. Nobody inçərdadır deyə ikinci tərəfi daha inçərdə verməyibdi. Çünki özü inkarlıq bildirir, vergüldən sonra onu təsdiqdə verib. Dədikcə deməli, canlı varlığı ifadə edən törəmələr Z ilə əvəz olunur. Yəni nobody Z ilə əvəz olunubdu. Is R ilə əvəz olunub çünki Z ilə R işlənir. Yəni bir düzdür, problem yoxdur. 2. İçdə İçdə it is raining so much isn't it. Verjə qədər çək hissə təsdiqlidir. Bu biri tərəfi inkar də verib. 2 də düzdür. 3. Does she have have ever sent such kind of present to her. Deməli have ever sent have-dən sonra baxın page-i formasında fel işlənib sent. Demə özü özün sualını düzəltməli idi. Does yox elə has olmalı idi. Has she ever sent olmalı idi sona görə səhvdir. 4-də Lalas proud of her sons result. To be proud of ifadəsi is proud of işlənibdi. Lala üçüncü şəxsin təkdir. Isn't it yox, isn't she olmalı idi. 4-də səhvdir. Bizdən səhfləri soruşurdu deyə 3, 4 cavab olur A variantı. Daha sonra 97-ci sualımıza baxaq. 97-ci sualda bir saniyə 97-ci sualda hasn't it veribdi. Yəni apostrof s has olmalı deyiləm elə eləməliyəm çünki. Və vergüldən sonra çi hissəni inkarı sonda verdiyinə görə birinci hissəmizdə inkarlıq olmamalıdır. 1-də not var, 3-də not var, 4-də not var. Bunlar inkarlıq bildirir, çıxırıq. Ə, e, deməli A variantı, B variantı, E variantı getdi buna görə. Qaldıq digərlərinin arasında. Apostrof S-dən sonra ingili fel gəlsə, bu iz deməkdir. Yəni 2 olmaz. Çünki bizə has ver bax üstə. İçini də götürmürük. Sonra baxırıq. Apostrof S-dən sonra P2 formasında fel gələrsə, bu o, deməli has deməkdir. 5 düzdür. 6-da da 1000 yenə peci formatındadır. Bu da həzməti. Yəni 5 6 cavab olur C variantı.